Suriyə-Türkiyə sərhəddinin tam bitmə nöqtəsindəyik. Hansı ki, bax bu deməli hasardan, məftillərdən sonra artıq o tərəf Suriyə ərazisidir. Və təpənin tam o tərəfi isə İdlibə gedən yoldur. Yəni İdliblə demək olar ki, Reyhanlı arasında məsafə 2 kilometrdən azdır. Söhbət qızğın döyüşlərin getdiyi ərazidən gedir. Deməli, burada hazırda biz olduğumuz ərazidə bir neçə saatdır sakitlik hökm sürür, atəş səsləri eşidilmir. Və onu da qeyd edelim ki, Rusiya tərəfindən bir açıqlama var. Deməli, bu açıqlamanı Rusiyanın Xarici İşlər Nazirliyi yayıb və bilirsiniz ki, ötən gün artıq Rusiya nümayəndə heyəti Rusiya döndü. Ankara'da idilər və İdlibdə gərginliyi necə azalda biləcəkləri ilə bağlı müzakirələr aparırdılar Türkiyə tərəfi ilə. Nəticələr barədə heç bir açıqlama verilməmişdi və Rusiyanın deməli Xarici İşlər Nazirliyi belə bir açıqlama verib ki, bu heyətlər arasındakı danışıqların nəticəsi olaraq hər iki tərəf 4 may 2017 və 17 sentyabr 2018-ci il tarixli memoranduma tam uyğun olaraq İdlibdə gərginliyin azaldılması barədə razılıq əldə ediblər. Bu açıqlama var. Deməli, söhbət nədən gedir? Suriya tərəfi, hansı ki bu tərəfə Rusiya dəstək verir və Suriyanın müxalif hərbiçiləri var, hansı ki onlara da Türkiyə tərəfi dəstək verir. Bunlar arasında gedən qızğın döyüşlər zamanı atəşkəs İdlibdə pozulur və gərginlik yaranır ki, bu gərginliyin nəticəsində də İdlib dinc əhali Türkiyəyə qaçmaq məcburiyyətində qalır ki, Türkiyədə bir növ artıq miqrant problemi ilə üzləşmiş olur. Deməli, Ali Fuad Gökçəni eşidək, Qaziantep Universitetinin siyasi və hərbi məsələlər üzrə eksperti. O bizə açıqlayacaq, Türkiyə və Rusiya hansı şərtlərlə İdlibdə gərginliyin azaldılmasında razılaşa bilər? Razılaşma oldu deyə, yəni anlaşdılar. Şimdi bu durumu hangi tarafa doğru dəyişdirə bilər? Şimdi orada Rusiyanın isteklərinə baxmaq lazım masada. Bir də Türkiyənin isteklərinə baxmaq lazım. Rusiyanın isteklərinin ən başında bölgədə özellikle M4-M5 karayolunun birlikte kontrolü gelmektedir. Oranı Türkiye ile birlikte kontrol etmek istemektedir. Kendi kontrol noktaları vardır. Bunun da sebebi özellikle Halep, Laskiye ve Halep Şam karayolu olan M4-M5 karayolları kontrolünü elde etmek istemektedir. Rejim kuvvetleri bunu Suriye'nin bu isteğini manipüle ederek bu tarafa doğru özellikle Türkiye kuvvetlerine, Türkiye'ye karşı saldırılarda bulunmaktadır. Bunun karşında Türkiye'nin istekleri ise mevcut Soçi ve Aslan'a mutabakatı çerçevesinde bu mutabakatlara sadık kalınması ve herkesin kendi sınırlarında içerisinde mutabakatla belirtilen sınırlar içerisinde kalmasını istemektedirler. Dolayısıyla şu andaki mevcut durum Suriye rejim kuvvetlerinin saldırısı bu mutabakatı bozmaktadır. Türkiye özellikle burada bu sınırlarda dönülmesini Suriye rejim kuvvetleri bir yaklaşık 20-30 kilometre kadar Soçi mutabakata belirlenen sınırlardan içeri girmiş vaziyette. Buraya geri dönülmesini istemektedir Türkiye'de. Anlaşma bu zeminde olabilir. Esas olarak da şu da gerçekleşebilir. Tam içeriğini bilemiyoruz. Görüşmelerde neler konuşuldu, neler edildi ama burada özellikle Rusya'nın istediği M4-M5 karayolunun birlikte kontrolü aslında Türkiye'nin de zararına bir istekleri karşısına bir manyetedir. Herhangi bir zarar verecek durumda değildir. Bu yönde bir anlaşma sağlanabileceğini düşünüyorum. Türkiye yeni savunma konsepti kapsamında bu hem iç güvenlik harekatında iç güvenliği sağlamak hem de dış güvenliği sağlamak amacıyla burada saldırıları dışarıdan önlem alarak yerinde tespit ederek yok etmek amacıyla bu bölgelere harekat yapmaktadır. Buradan gelecek olan saldırıları önlemek artı buradan gelecek olan göçü artık Türkiye taşıyamayacak durumda. Özellikle göç konusunda 3 milyon 700 bin bugün Sayın Cumhurbaşkanı yapmış olduğu açıklamada 3 milyon 700 bin mültecinin Türkiye'de bulunduğu söyleniyor. Şu anda özellikle İdlib bölgesine gelebilecek olan bir 2 milyon 3 milyon kişinin fazlalık olarak Türkiye'de bulunması Türkiye ekonomisi için, Türkiye'nin sosyal yapısı için çok fazla değişiklikler ve farklılıklar, olumsuzluklar yaratacaktır. O yüzden biz bunların gelmeden
bulunduğu bölgede kendi topraklarında yaşaması, orada oluşturulacak güvenli bölgelerde kalarak kendi topraklarında yaşaması için mücadele ediyoruz. Bildirin ki bugün Türkiye İdlib'de şehit olan hərbçilərini son mənzilə yola salır. Recep Tayyip Erdoğan isə az öncə açıqlamasında bildirmişdi ki, Suriye tərəfi 2100 əskərini itirib bu şiddətli döyüşlər zamanı. Türkiyənin Müdafiə Nazirliyi isə açıqlamışdı ki, xeyli sayda silah-sursat eyni zamanda ambarı məhv edilib Suriye tərəfinin. Bu hələ ki son açıqlamalardır. Bir açıqlamanı da qeyd edeyim. Sözsüz ki, bu siyasi vəziyyətin gərginləşməyi və İdlib'də gərginliyin artmağı lirəyə də öz təsirini göstərir. Bir neçə gündür deməli dollar qarşılığında zəifləyən lirə artıq 6.23 olub. Yəni 1 dollar hazırda 6 TL 23 kuruşa dəyişdirilir. Hələ ki son vəziyyət və müşahidə etdiyimiz real faktlar bunlar idi. Real TV-ni izləməkdə davam edin.